Deyəsən başımız qatışdı kötəriyana, bizim İlham Əliyev qaldı. Yəni bilirlər, kötəriyanı saxlayaq dostlar. Nə məsləhət görürsünüz? Mən İlhamın çıxışını mütləq verməliyəm bu gün sizə. Mütləq. Nə məsləhət görürsünüz? Bunu sonra da biz sabah da davam edə bilərik. Baraza bir 15 dəqiqə hissəsi qalıbdır, amma müzakirəsi vaxt istəyəcəkdir. Bunun bu çıxışı çox vacibdir. Hesab edirəm ki, biz keçməli İlham Əliyevin oyunbazlıqlarına. Əziz vətənlər, mən İlham Əliyevin bu məmurlarla bağlı çıxışını təqdim etməmişdən öncə Kəmaləddin Heydərovun artıq vaxtı ilə efirlərdə yayılmış bir tarixi çıxışını sizə təqdim edəcəm. Ona görə də xahiş edirəm, bəyənmə, paylaşım yaddan çıxmasın. Cəmi 1900 bəyənmə ilə biz bu verilişi aparmaq fikrimiz yoxdur. Yəni, mən burada boğazımı yorum yalandan oturum, danışım, neyim, siz də baxıb kev çəkərsəniz, belə olmayacaq bu işlər. 3000-ə qədər izləyici var tək YouTube-da. Bunun ən azı belə də 1500-ü nəyə bir hesab eləsə, laqeyd adamdır, nəmlər nədir? 1500 Azərfinin müaliyyəsinin üzvüdürsə, niyə paylaşmırsınız? Niyə bunu paylaşmırsınız ki, daha çox insan cəlb olunsun? Bəyənmə niyə yoxdur, anlamadım mən. Doğru nəsə bilirsiniz ki, biz bu verilişləri mənası aparırıq. Çatmadı mənə. Biz müzakirə aparmıyoruz. Nə qutarıb, nə qutarıb. Cənab prezident. Konkret məsələ burada işdən ötürü çağırmışam. Cavab verəm. Mən sizdən çox xahiş edirəm. Burada Kəmaləddin Heydərovun o vaxtcavan vaxtı idi. Deməli, üzündəki ifadəyə, rəzilliyə diqqət edəsiniz. Kimdir Kəmaləddin Heydərov əslən vətəndə? Kəmaləddin Heydərov adı İləm Əliyevin son məmurlarla bağlı çıxışında səslənən bir adamdır. Fövqəladə Hallar Naziri kimi. Deyir ki, Fövqəladə Hallar Naziri də mənlə deyir ki, icazə verir Şuşada bir şöbə açın. Və İləm Əliyev sanki bu təklifi mənasız eləyir. Əslən vətəndə, mən sizdən nə soruşuram, vətəndaş kimi, sizcə Şuşalıdan soruşuram. Dostlar, Şuşada Fövqəladə Hallar Nazirliyinin idarəsi olmalıdır, yoxsa yox? Hamımızdan soruşuram Azərbaycanlardan. Xüsusilə Şuşalılar. Siz necə hesab edirsiniz? Şuşada Fövqəladə Hallar Nazirliyinin bir idarəsi olmalıdır, yoxsa yox? Siz bu suala cavab verin. Mən Kəmaləddin Heydərov haqqında bir şey deyəcəm sizə. Mən bəri başdan deyim ki, qurban olum siz yaradan Allaha mən, baxın. Fikir verirsiniz, hamı yazı olmalı. Boşunda ağlı olan adam qanır ki, şu haradadır, nə vəziyyətdədir? Fövqəladə Hallar Nazirliyinin yarı hərbi strukturudur və uzqar yerdədir. Hər şey ola bilər. Nətə orada yangın düşəndə, zəlzəl olanda, sürüşmə olanda Füzulidən, nə bilim, Qubatdan o maşın getməlidir dağlara. Şuşanın özündə olmalıdır bu şey. Kəmaləddin Heydərov sağ olsun da ağlı uşbaşı var ki, təşrif edib də əla bunun qulaq asırındır. İndi Kəmaləddin danışım mən sizə. Dostlar, bu Kəmaləddin Heydərovun əleyhinə mən nə qədər danışam, danışsam, bu mənim öz dövlətçiliyə olan mövqeyimdir. Lakin biləsiniz ki, Azərbaycanda Heydərizmə, Heydər Əliyev və onun ailəsinə və şəxsə İlham Əliyevin özünə ən sədaqətli adamlardan biri və bəlkə də birincisi Kəmaləddin Heydərovdur. İnanın mənə, bunu mən sizə bildiyimi deyirəm. İndi onun daxilindəki Allah bilər, mən öz bildiklərimi sizə deyəcəm. Bunu mən nə ilə sübut edirəm? Deməli, 2004-cü ildə, 2004-cü ildə deyəsən, mən böyük oğlum üzr istəyirəm ağsaqqallardan, Qoşqar ailə quranda, o vaxt gömrükdə işləyən, adını deyəcəm artıq, bunun da ziyanı yoxdur, Nizami Bəylərov adlı gözəl bir insanın qızı ilə ailə qurdu. Nizami müəllim o vaxt belə məsləhətləşdi ki, bəy yoxdur Bakıda, qiyabi toy eləyəcəyik, böyük toy ehtiyacı yoxdur, elə bir nişan eləyək, sonra gəlin mən göndərim İngiltərəyə. Nəsə, axıda oldu ki, çox böyük bir toy əmələ gəldi, qız tərəfi toy elədi, bizə də bir 30 nəfər qonaqlara yer verdilər. Nizami müəllim dedi ki, bəs qonaqlarım çox olacaq, o da gömrükdə işləyir. Dedi, bəs Kəmaləddin Heydərov da Moşkamı gəzir toya. Bunu bəlkə də ilk dəfə də deyirəm, danışıram. Diqqətlə qulaq asın. Göydə Allah var, biz haqqı əqiqət deməliyik ki, zəmat elə bilməsin ki, biz burada kimizə kimin arasını vururuz. Mən deyirəm, Kəmaləddin Heydərov
Heydər Əliyevə və İlham Əliyevə ən sədaqətli məmurlardan biridir. Mən əvvəlcədən dedim Nizam müəllim, bu məsələdə biraz ehtiyatlı olmaq lazımdır. Bəlkə mən gəlməyim toya. Dedi, yox, işlədirmişsən, mən uşağımın xoşbəxtli məmurun daha vacibdir. Niyə gəlmirsən ki, kim nə deyir, özü bilər. Bunun bizim işimizə siyasi münasibətlə nə dəxli var? Mənə qulağı sıfat, gəldik toya. Düşüb ortağa hamısı gömrük istiləri, şabak tökürlər, pul tökürlər, oynayırlar. Birdən mənə söz verəndə ki, bəsində bəyin dədəsinə söz veririk. Söz desin, inanırsınız, o qumun üstündə tökülən su necəki birdən yoxa çıxara. O qaydada toy birdən birə araqlamağa başladı. Ay, bu nədir, qurban Məmmədov? Ay, bu kimdir belə? Ay, biz harada, kimin qabağında oynayırıq? Bütün gömüşlər çıxara da, mavinlə hamısı qaçdı getdi. Həsən vətənlər sabah gün orta Nizami Bəylərovu Kəmalədin Heydərov işdən çıxartdı. Qurban Məmmədli ilə qohum olduğuna görə. Kəmalədin Heydərov o zaman İlham Əliyevə sədaqətini daha necə bildirməli idi? Sizə soruşuram. İki, mənim evimin sökülməsi ilə bağlı məsələdə dostlar, İndi mən vaxt avı bu məsələni sizə deyə bilmirəm. Yox, bu evdən qabaq nə oldu? Kəmalət nedir o təzə təyin olunub? Nazir, bizim bir yaxın dostumuz vardı o vaxtı, şeydə işləyirdi. Əvvəl Elçibəyin vaxtında, onu da mən xahiş edəmişdim, gömrüyə qoysunlar hava limanına. Gələn kimi onu işdən çıxartmışdı. O da mənə orta məktəbdə olmuşdu, xahiş edədi ki, bəs imkanım varsa Kəmalətdə denən, ki, mənim nə günahım var. Mən getdim, o vaxt Kəmalətdin Heydərovla gömrük nazir görüşdüm. Durdu, sağ olsun, gəldi, oturdu, söhbət elədi, bizi bir kofidən, çaydan da bizə qonaq elədilər. Dedim, vəziyyəti, hə, dinlədi. Başladı bu Heydər Əliyevə olan münasibətindən danışmağa, ulanlar, nə bilim, belə elədi. Mən dedim ki, bunu demişəm sizə bir dəfə. Dedim, ay Kəmalətdin, mən burada Heydər Əliyevin adamı zadı deyiləm, gəlməmişəm bura ki, səndən söz aparam, deyəm ki, Kəmalətdin sənə yaman təhifli, belə-belə. Boş yer, bir şeylə danışma mənə. Xahiş edirəm, filan kəsinin haqqında haqsızlıq baş verib. Sonra mən İsa Qəmbərin həyat yoldaşı, Ayda xanımın əmisi, Fəxrəddin Bağırovla həbsxanada olarkən, Fəxrəddin müəllimdən məlum oldu ki, sən demə, bizim o dostumuz görüb ki, mən xahiş eləmişəm, nəticə yoxdur. Onu ağız açıb, o gedib Kəmalətdinə deyəndə ki, bəs filan kəsi işinə qayıtar. Kəmalətdin cavabı belə oldu ki, onu qurban Məmmədov da tapşırıb, onu olmaz. Bu, təbii ki, mən üçsə dəyərləndirirəm, bu Heydər Əliyevə Kəmalətdinin İlham Əliyevə sədaqətinin göstəricisidir. Və nəhayət mənim bu evimlə bağlı dostlar, əzəmətlə bilirsiniz ki, mənim 5 tarix xəstəxananın qarşısında 650 kvadratlıq evim, həyat bacamı, 4 dənə obyektim vardı, baradır dost, indi cəhmişdim də, bizim elə hüquq məsləxanası, gözəlliyi salonu, şeydən şeyi və bir də internet şeyi baradır, 20-30 kvadrat, 50 kvadrat, 120 kvadrat belə. Pis yaxşı dolanırdım, mən elə-belə böyüyə ehtiyac olan adam deyiləm. Söhdü dağıtdı, yerində 16 mətəbə lift idi, bina dikib, görürsünüz onu. Milyon dana pul qazandı. Mənim bu siyasi fəaliyyətimə görə bir gedə çağırdı orada, deməli, Nərmanov icra hakimiyyəti, Abdin Fərzəliyevlə nə danışdılar, nə inədilərsə, həmin Kəmalətdin Heydərovun firması ərzə yazdı. Təbii ki, bu şeydən hamısı Kəmalətdin razı olmada mümkün deyil ki. Bantizmə görə ki, mən nə alıqmışam, nə inəmişəm, danışacam bu adəsində ətraflı. Vəhşi dəstə mənim evimi dağıtdılar. Bu Kəmalətdin Heydərovun bu ailəyə sədaqətinin göstəricisidir. İndi baxın, görün, bu adam öz yolunu necə başlayıb, əsən vətənilər. Ki, buna da Kəmalətdin Heydərovdur. Cahangir Əsgərovun bayaq dediyi bu gömrük orqanlarının işində nöqsanlardan danışdığım, bəli, onun danışdıqlarında bəzi həqiqətlər var, amma bunlar tək hallardır ki, bunları da qarşısını almağa çalışırıq. Çünki orada danışılan X-raylərin hamısının bir yerdə açılmaması məsələsi tam həqiqətə uyğun deyil.
Çünkü orada sərnişinlərin, yani üst üstə düşen bəzi reislərin olmasından asılı olarak orada mövcud olan tərəfimizdən Amerika Birleşmiş Ştatlarından alıb gətirilən yeni X-ray aparatları qoyulmuşdur. Sərnişinlərin hava limanına başqa ölkələrdən gələrkən daxil olması məsələsində isə bagaj bizdə tam ayrı istiqamətdə yük şöbəsinə gedir. Əl bagajları isə bunlar bizim qanunda elə bir şey göstərilməyib ki, bütün vətəndaşlar yoxlanılmalıdırlar. Və niyə yoxluyursunuz? Cənab prezident, biz bütün vətəndaşları yoxlamırıq, ancaq şübhəli şəxsləri. Necə deyir, hamısını yoxluyursunuz? Xeyr, cənab prezident, bir balaca yəqin ki, səhv məlumatı ki, biz bütün vətəndaşları orada yoxlamırıq. Çünki bu bizim rəqəmlərimizdən də görünür ki, əgər biz onların hamısını yoxlasaq, orada çox böyük bir xaos yaranar və dədəsinin qabağında belə udquna-udquna danışırdı, yalvara-yalvara danışırdı. Dədəsi gedəndən sonra deyə sən İlham Əliyevlən, həm qumar yoldaşı olub deyirlər, nə olubdu? İlham Əliyevi saymır belə çıxıda. Elə xaos var da orada. Elə xaosa görə mən sizi bura çağırmışım. Bəli, canım. Xaos olmasaydı mən niyə çağırdım bura? Mən niyə artıq 2 saatdır burada vaxtımı itirdim? Və dostlar, cavanların bilməsi üçün deyim ki, Heydər Əliyevi tanımırsınız siz çoxunuz. Heydər Əliyevin bu belə izləsləri var, ha. Güya ki, bu Kəmaləddinə orada yaramaz bir iş olub hava limanında, xaos yaranıb, ona görə danlayır, görürsünüz. Bu Heydər Əliyevin metoduydu. Rüşvətin dozasını artırmaq üçün, yəni ki, çağırı belə bir təşkil edir ki, yəni mən bilirəm, ha, orada sən müştəyə görürsən, nəsə, amma gətdiyin azdır, göndərdiyin azdır, onu artır. Bu siyasət buydu. Adama deyirlər, doğrudan bu yaramaz adam idisa, ben neçə illərdir dədə bala, bu Kəmaləddin Heydarovun nəyinə aşıq olmuşsunuz ki, o məktubatda deyilən kimi? Bunu siz neçə illərdir nadir vəzvəz sağlayırsınız. Bu Kəmaləddin Heydarovun nə qabiliyyəti var görəsən? Və ya Kəmaləddin Heydarovda İlham Əliyevin əleyhinə hansı kompromatlar var ki, Kəmaləddin Heydarovda it kimi qorxursunuz? Adam əgər yaramaz adam idisa, niyə saxlamışsın neçə illərdir? Hə? Bu qədər vacib nazirlər vermiş sonra ölkənin büdcəsinin əslən vətənində biləsiniz. Mən hüquqşünas kimi bu rejimin anatomiyasını bilirəm, ha? Bir Naxçıvanlı qadın yarma gətmişdi Rusiyadan. Bakı Gömrük şeylər idarəsində bir nədir, səfər nədir, belə bir rəis var idi oğlan. Sonra general verdi bunlar. Mən nümayəndə kimi getmişəm ora, mən o gədənin orada özünü aparmasını, o iş adamları necə təhqir eləməsini, necə ələ salmasını gördüm. Deməli, qadınlar Naxçıvanlı qadındır, tək qadın yaşayır, namusluyla, qeyriyyəti ilə, ticarətlə ailəsini dolandırır, özünü dolandırır. Yarma gətirib. 21 min dollar bundan pul istəyirlər. Bundan pul istəyən adam girmiş indi şudağına, ya bu durub ayağa hamını bir yerdə şey eləyir, qəbul eləyir, demokratdır güya. Mənə qədər hamını bir-bir qəbul eləyib, ha. Növbət standa buna başlasar, ya bu qadın filan kəsdən gəlib bura. Qapını açdı, hamı gəlsin. Qurban olma Allaha, bu da ev Allahın işidir. Və hamının gözünün qabağında qadın nədir yaxşıdır? Deyir, mən sənə elədiyim yaxşılıqla burnundan gəlsin bugünə qədər. Bugünə qədər deyir, sənə elədiyim yaxşılıqla burnundan gəlsin. Qadına deyir, qadın deyirsə, mən nə yaxşı eləyirəm sən kişi? Mən mal gətirirəm, gömrümü ödəyirəm də haqqımı. Sən nə yaxşı eləyirəm sən mənə? Yaxşılıq bilirsiniz nə deyirdi? Ki, səndən mən başqalarından aldığım qədər rüşvət almamışam. Qadın da mən hər şey danışıbdı ki, həmişə rüşvət nə deyirdi, alıb deyirdi, bu dəfə vermək imkanım yoxdur. 21 min dollar istilə verə bilmirəm mənə bu, yoxdur. Cəmi 2000-lə 1500 manatda onun qiyməti daha. Dostlar, xarş yerim hesablayayım, 1500 sonra 21 min ara. Neçə dəfə artıqdır? Hə? Hesabla bilərsiniz, 21 min, 20 dəfə, 30 dəfə artıqdır. Düzdür mü? 20 dəfə artıqdır, ay millət. Başa düşünəsiniz, dövlətin büdcəsində gedibdir 1 manat, 1000 dollar. Kəmaləddinin cibinə gedib 20 min dollar, 25 min dollar. Dövlətin büdcəsindən 20 dəfə artıq. Bu fakt deyil bu, bunu bütün Azərbaycan bilir. Bunu bütün iş adamları bilir. Hara baxırdınız siz? İlham Əliyev, dədən, sən hara baxırdın bugünə qədər?
İndi nə də tülkülüyə istə cəmatı xoq gəlirsiniz. Bütün pullar hamı sizdədir. Mehriban Əliyevan fondundadır, Heydər fondundadır. İndi bu uşağı tək görmüşsünüz, belə tülkülüyündəki adını hallandırırsınız. Bax, fikir verin. Sonra? Amma bununla belə apardığımız işlərin nəticəsində, Cənab Prezident. Yazıq ölü verin. Fikir verirsiniz də, yazdığında sarsın uzun bölü bayaq istu. Fiziki şəxslərdən topladığımız rüsumlar ötən illərə görə və bu aeroportun yeni qurulmuş aeroportun yaxşı işinə görə təxminən 2.5 dəfə artmışdır. Bəs, bunu hamınız baxa bilərsiniz, şeydə var, YouTube-da var bu gedən kadrları. Mən burada nə demək istəyirəm dostlar? Bu Kemalədin, həmin Kemalədin belə başlamışdı işə. Görürsünüz, ulu öndə, başlayanda dedi, ha, siz bəlkə də fikir verməz, mən danışdım deyəsən, bir də baxın, ən başda başla baraxıldı. Başlayanda görə necə başlayır? Möhtərəm Cənab Prezident, danılmaz həqiqətdir ki, sizin müdrik siyasətiniz, yüksək dövlətçilik maharətiniz və sarsılmaz qətiyyətiniz sayəsində Azərbaycan dövlətçiliyi xaos və dağılmaq təhlükəsindən qurtarmış, bunun nüfuzu yüksəlmiş və haqq kişi dünyanın... Bunlar lazım deyil, bu siyasi sözlər bizə lazım deyil. Eşitiniz dostlar, deməli adam başa düşür ki, yaltaqlıqdan başlamaq lazımdır. Bunu belə böyüdü, belə tərbiyə eləyiblər. Bu Kemalədin Heydarovu belə tərbiyə eləyiblər. Ona görə FAS komandasını verən kimi, hüzum eləyib mənim evimi, şeyimi, halal evim dağıdıb, ay kişilər. Bu binamız gədə, mənim malım kimi dağıdıb. Heydar İlham Əliyevə xoş gəlmək üçün. Fikir verin, nəsiz? Orada da başlayanda başlayıb yaltaqlıqla başlamağa. Heydə saxlayı deyək ki, saxlayı bura siyasi söhbətdən yeri deyil, işdən danış mənə.